Vatikanda baxılan korrupsiya işində çeşmiş kardinal Angela Becciu mənimsədə təqsirlə billər 5 il 5 təmunda 5 il müddətli azadlıqdan məhrum edildi. Becciu mənimsəmə vəzifə səlahiyyətlərindən sui-istifadə kimi cinayətlər törətdiyi iddiası həbs edildi. Ona qarşı sürülən ittihamları rədd edən 75 yaşlı Becciu iddia edir ki O işte göstərilən pulu çəşviyat xidmətləri və Afrikada İslamçı yaraqlılar tərəfindən qaçırdılan rahibənin xilasetmə əməliyyatı üçün sərf edib. Bu korrupsiya fəaliyyətləri nəticəsində Vatikanın 200 milyon avroya qədər zərə çəkdi müəyyən edilibdi. Angelo Beccu ona qarşı irəli sürülən ittihamlardan sonra Papa Francis tərəfindən vəzifəsindən azad edildi. Vatikan tarihinde ilk defa olarak kardinal haps Aslında kardinallar bilirsiniz. Papalığa namizatlar Aslında papa sahililer. Çünkü papa özü tek başına karar vermir. Orada onların o idare heyeti var. Bu kardinallardan ibaret. Kardinalların verdiği karardan sonra papa çıkır. Onların mövgeyini orada açıklıyor. Yani nöbeti papya namizat olan, hamile olan Vatikan karlıkça yol verir kardeş. Biz de düşmüşü, çimin üstüne.